4 uşağımız var. 4 uşağımız var. 2 eşitmə qüsurlu uşağımız var. Bunlar da həkimlərin sələnkarlığı nəticəsində olub. Yəni 4 ildir bu uşaqlar təhsil almırdılar. Yenə də bizim təzə nazirimizin köməyi ilə sosial yardım təyin edilədilər. Biz bu sosial yardımla gəlib Bakıda kirayə ev tuturuq. Bizə imkan yoxdur ki, bunlara yemək verək, nə bilim, başqa bir xidmət göstərək də. Dəfələrlə müraciət edirik, məktublar göndəririk. Hətta Leyla xanım burada Butapalasa da uşaqları çəkib, şəkil çəkib, qayğı göstərib. O şəkil hədiyə eləmişik, göndərmişik. Hədiyələri də prezidentə çatdırmırlar. Bilmirəm, çatdırırlar, çatdırmırlar, bizə xəbər çatmır. Valla bilmirəm, biz hansı ölkədə yaşayırıq, necə olur ki, məktub prezidentə çatmır. Bizim prezidentlə arasında sərhəd yaradırlar, maniyə yaradırlar. Bu eşitmə qüsurlu uşaqları nə iş barədə dəfələrlə müraciət eləmişəm. Məsələn, Karlar Cəmiyyətin binası var. Karlar Cəmiyyətin binası qaçqınlarla doludur. Bu 25 ildir birinci xəstələrin binasını boşaltmaq lazımdır, məncə. Nazirlər Kabinetinin də qərarı odur ki, uşaqları get qoy internat məktəbinə. Azərbaycanda heç bir yerdə xüsusi məktəb yoxdur, yalnız internat məktəbi var. İnternat məktəbi də iki yerdədir, Bakıda, Qaraqarayevdə, bir də ki, Mərdəkanda var. Heç bir bölgələrdə, yaxın Astaraya, yaxın rayonlarda heç yerdə yoxdur. Bəs vətəndaş necə uşağına təsir versin? Uşağını internata niyə qoysun? Nazirlər Kabinetinin bu qərarı səhvdir, yanlışdır. Gəlsin onun alimləri mən sübut edin. Validin nəvazişindən ayıraraq, validin sevgisindən ayıraraq niyə mən uşağıma təhsil verməliyəm? Məyər mən bunları deməmişəm, məyər mən bunları yazmamışam. Neçə dəfə yazmışam, heç kim baxmır. Konkret olaraq paraları yazmışam. Prezident aparatına, Mehriban xanıma, bütün demək olar ki, aidiyyatı qurumlara yazmışam. Bir dənə Xarici İşlər Nazirliyinə yazmamışam. Uşaqlarınız indi harada təhsil alır? Uşaqları indi müvəqqəti qoymuşuq Qaraqarayevdə, Karlar məktəbi var. Müvəqqəti deyəndə qoymuşuq ki, təhsil verə bilək. İndi də imkanımız çatmır, biz də ona görə gəlmişik. Dünən də getdik biz, gəldik bura, birinci Mehriban xanımın yanına getdik. Yəni, bizə dedilər ki, 6 ayın tamam olmayıb. Bizdə ixtiyar yoxdur, sizi təzədən qəbula yazaq. Amma mən onlara bir daha dedim ki, bəs həll olunmayıb da, işim tamamı olunmayıb. Yəni, yenidən biz qəbula yazılmalıyıq. Heç cürə buna imkan yaratmadılar. Bakıda uşaqlarımızı oxutmaq üçün ümumiyyətlə hansı çətinlikləri yaşayırsınız? Əlbəttə ki, sosial problemdir. Bizim maddi cəhətimiz zəifdir. Biz iş barədə Vüqar Süleymanova yazmışıq, Qazaq Semen Zavudu. Telegrama da göndəririk, cavab vermir. Deyir, özəl şirkətdir. Mən Sosial Müdafiə Nazirliyində görüşdük biz. Elman Cəfərovla görüşdük biz. Elman Cəfərov da deyir ki, onlar yəni özəl şirkətdirlər, amma fakt Heydər Əliyevin fondu ilə ora tikilib. Özəl şirkətdir, necə onları alıblar, nə ediblər, mən bilmirəm. Mənim də zəhmətim orada alıb. Mən orada 10 il işləmişəm. İndi həmin işə mən qayıda bilmirəm. O işdə ki, siz bilsəniz, onu dünya səviyyəsində çıxartmaq olmaz. 70 tonluq sement vaqonu, naval sement vaqonunu girib 50 manata boşaldırsa. Qabaqlar 120 manat idi. Mavinət alırsınız mı? Mavinətlər düzəlib. Və bu da icra hakimiyyətliyində neçə dəfə, məsələn, görüşdə olmuşuq bəziləri. Nə desə yaxşıdır, bundan bəhrələnirlər. Sosial... Məsələn, müavinətlər bəs edir mi? Yox, əlbəttə ki, 82 manatdır uşağın müavinəti. 82 manat. 82 manatla necə olar ki? Bayaq dediniz ki, həmin müavinəti kirayəyə verirsiniz, hə? Təbii ki, sosial yardım da bizə ayırıblar. 381 manatdır. Mehriban xanımla görüşəndən sonra. Bir də ki, bu sosial müavinətlər var. Uşağın 82 manatdır, bu iki uşaqdır. Onlarla dolanmaq olarmı? 300 manat mən ev kirayəsi verirəm. Körpə uşaq var, onu gətirə bilmədim. O 5 aylıqdır. Onun elə süt pulu hər iki gündə 9 manatdır. Necə, bəs aç saxlayaq uşaq? Azərbaycanın reallığında budurmu yəni? Mən başa düşmürəm. Mən indi içəri girirəm. Görək, yenə də bizə nə xəbər verərlər. İnşallah sizlərə yenə də dünya, bütöv dünya Azərbaycanlılara çatdıraraq. Sizin tələbiniz, konkret tələbiniz var? Bizim tələbimiz uşağımıza, validin nəvazişindən ayırmamaq məqsədi ilə uşağımıza təhsil verir. Sizə başqa heç nə? Yəni, yaşadığınız yerdə, yoxsa necə, rayonda mı, yoxsa... Yaşadığı yerdə tikə bilirsə, tiksin. Tez bir müddətdə tikə bilərmi? Elə bir şey yoxdur. Versin bizə bir ev, Bakıda.
Ən əvvəl bu tikmək deyirsiniz. Bu internat məktəbi niyə bunun adını internat məktəb qoyub? Yəni uşağını qoyur ha. Valideynlərin orada qalmağa imkanı olmasın. O başdan bu plandır bu. Nazirlər kabinetin acınacaqlı planıdır bu xəstə insanlara görə. Bu bir plandır. Mən bu plana əks nə qədər yazmışam, nə qədər mən razılaşmıram axı. Mən razılaşmıram. Əgər buna razılaşmıramsa, ya məni vətəndaşlıqdan qov, razılaşmıram da, ya da sübut elə, elə bir alimin varsa çıxsın qabağıma, sübut eləsin ki, mən bunu düz eləyirəm. Mən nə edirəm sən mənim uşağımı? Üzr istəyirəm xalqdan hamısı. Uşaq böyük bayıra çıxanda sən mənim uşağımı yuyasın. İstəmirəm. Sən ver, mən öz uşağımı yuyum. Sən mənə uşağımın, necə deyərəm, təhsilini valideyn gərək, valideyn nəvazişindən ayırmamaq şərti ilə laf, şərt indi qoyuram. Necə olar bu? Əlbəttə, bu düzgün deyil. Hansı ölkələrdə? Avropa ölkələrində 150 kilometrdən uzaq olmamaq şərti ilə hər yerdə o məktəblər tikilib və onlara xüsusi marşrutlar ayrılır, aparır, gətirir. Biz bunu da istəmirik. Siz Karlar Cəmiyyətinin binasını zəbt eləmişsiniz. Yəni, zəbt eləmişsiniz, nə deyirəm? Qaçqınlar zəbt eləyib, siz onları çıxartmamışsınız. Bu bir. İkincisi, burada bir kres qoyduz bizim qabağımız. Üçüncüsü, bunun da adını qoymuşsunuz xüsusi internat məktəbi. Yəni, uşağını qoy bura, özün çıx 500 kilometr aralıda yaşa. Uşaq burada nə yer, nə içər, sənin xəbərin olmasın. Sən dövlətə göre etibar edirsin. Mən dövlətə kimə etibar edirəm? Dövlətə mi? Tutaq ki, dövlətə etibar edirəm. Bunların hər bir məmurundan mən necə etibar edirəm? Mən məktubum gedib çatmır. Necə olar bu? Məktub yox, hədiyə çatmır. Mən dedim bayaq. Şəkil göndərmişəm. Hədiyə də çatmır. Şəkilin arasında sadəcə məktub qoymuşam ki, İndi çatsın. İndi kirayə evdə uşaqlarınız təhsil alır. Orada gecə də mi qalırlar, yoxsa qayıdırlar? Yox, biz kirayə ev tutmuşuq. 300 manata, bayaq da dedim. 300 manata ev tutmuşuq. Bu sosial pensiyalar, bu sosial yardımlarla, yardımların pulu ilə 300 manata ev tutmuşuq. Bizim yaşayışımız artıq keçmir. Maddi cəhətdən. Biz də məcburuq. Təzədən işlə bağlı Qazaq Semen Zavoda müraciət elədik. Bizə cavab gəlmədi, teleqrama göndərdik, yenə də cavab gəlmədi, getdik görüşə, görüşmədilər bizlə. Gəldik Sosial Müdafiə Nazirliyinə, orada Cəfər müəllimlə, Elman Cəfərovla görüşdük. Biz Astara rayonunda qeydiyyatı var.